Son aylar ölkənin virtual məkanında, xüsusən sosial şəbəkələrdə, onlayn piramida dələduzluq sxemi əsasında yatırım saytı adı altında fəaliyyət göstərən Farmania.com platformasında vətəndaşların pul vəsaitlərinin ələ keçirildiyi barədə Daxili İşlər Nazirliyinin kiber cinayətkarlıqla mübarizə baş idarəsinə çoxsaylı şikayətlər daxil olub. Keçirilən əməliyyat texniki tədbirlər nəticəsində həmin qanunsuz əməllərin qeydə alındığı tətbiqin idarəetmə panelinin admini 2006-cı il təvəllüdlü Hüseyn Quliyev müəyyən edilərək saxlanılıb. Mənə də deməli, Farmaniyada admin və parol logini verilmişdi. Oradakı mən istifadə əsərəm görə bilirdim, həm yatırılı məbləğ görə bilirdim və mənə oradan gəlir əldə edirdim, yəni mənə faiz verirdilər. Araşdırmalarla məlum olub ki, o sosial şəbəkələrdə özünü bloger kimi təqdim edərək Farmania.com saytının rəsmi investisiya layihəsi kimi reklamını aparıb və müxtəlif şirinlikləndirici vədlərlə istifadəçilərin etibarını qazanıb. Hüseyn Quliyev zərər çəkənlərə yatırdıqları sərmayənin müqabilində yüksək məbləğdə qazanc əldə edəcəklərini bildirib və həqiqətə uyğun olmayan təkliflərlə dələduzluq piramidası yaradıb. Deməli, şuan, sizə sayt göstərəcəm, farmania.com, necə ki, mən burada hal-hazırda yatırım eləmişəm və qazancılar əldə edirəm. Qardaş, yəni burada ehtimal yoxdur da, yəni 100% qarantildir ki, yəni qardaş, burada ancaq qazancılar əldə edirsiniz. Çox güvəndir olduğu üçün şuan, mən bu reklam edirəm, hər bir bizə tövsiyə edirəm. Bu yolla sayta müraciət edən 18 mindən çox şəxsin qeydiyyatdan keçməsinə və nəticədə 400 min manata yaxın vəsaitin dələduzluq yolu ilə mənimsənilməsinə nail olub. Hüseyn Quliyev vətəndaşların pullarını ələ keçirmək üçün tanışı 2004-cü il təvəllüdlü Badamxanım Əhmədovanın adına açılmış elektron pul kisəsindən istifadə edib. Bugün sizə Azərbaycan ən güvənilir yatırım saytını göstərəcəm, Farmania.com. Gördüyünüz kimi Farmania.com-da aldığınız 1000 AZN-lik inək ayda 1500, günlük isə 50 AZN qazandırır. Bu fəaliyyətinin müqabilində həmin şəxs də dələduzluq yolu ilə əldə olunan vəsaitlərdən maddi gəlir qazanıb. Farmania vasitəsilə o nömrəyə pul gəlirdi, insanlardan pul alırdı. Bunun qarşılığında da bir miqdar pul almışdı. Tədbirlərin davamı olaraq Badamxanım Əhmədova da baş idarə əməkdaşları tərəfindən saxlanılaraq istintaqa cəlb edilib. Aparılmış araşdırmalarla saxlanılan şəxslərin həyata keçirdikləri dələduzluq əməlləri zamanı istifadə etdikləri bank kartlarına 700 min manatdan artıq vəsaitin mədaxil olunduğu aşkarlanıb. Faktlarla bağlı baş idarədə cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Hüseyn Quliyev barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Onunla bu hüquqa zidd əməllərdə əlbir olan digər şəxslərin də müəyyən edilərək məsuliyyətə cəlb olunmaları istiqamətində tədbirlər davam etdirilir. Hüseyn Quliyevin idarəçisi olduğu Farmania.com tətbiqi vasitəsilə zərər çəkən digər vətəndaşlar polis orqanlarına müraciət edə bilərlər. Sonda bir daha vətəndaşları onlayn platformalarda qarşılaşdıqları və heç bir iqtisadi əsası olmayan piramida dələduzluq sxemlərini təşkil edən şəxslərə, həmçinin yatırım adı altında şişirdilmiş qazanc vəd edən Farmania.com tipli tətbiqlərə inanmamağa çağırırıq.